Başnazir Nikol Paşinyanın ötən ilin dekabrında Zəngəzur vilayətinin Sunik uğursuz səfərindən sonra hakimiyyət nümayəndələri həmin bölgəyə açıq şəkildə səfər edə bilmirlər. Kanal 13 Musavat.com'a istinadən xəbər verir ki, bu barədə erməni mediası yazıb. Bildirilir ki, məmurlar Zəngəzura gizli şəkildə səfər etməyə üstünlük verir. Mövzunu davam etdirən Ermənistan mətbuatı əlavə edir ki, baş nazirin müşaviri Arayik Arturyan və ərazi idarə etmə və infrastruktur naziri Suren Papkyan 1-3 aprel tarixində Zəngəzura ezam olunublar. Məmurlar bölgədə partiya fəalları ilə görüş keçirib. Seçki qabağı təşkilatı məsələləri müzakirə ediblər. İddialara görə yarana biləcək hər hansı problemin qarşısının alınması məqsədilə görüşlər gecə keçirilib. Ancaq maraqlısı budur ki, Paşinyanın adamları yerli məmurlar və şəhər meri ilə görüşməyə lüzum görməyib. Arturyan və Papkyan mənim adımım blokun deputatı Karen Ambartusumyan öz evində qəbul edib. Deputat məmurların səfərini təksib etməsə də, səfərin məqsədi barədə məlumatların özlərinə müraciət etməyi məsləhət görüb.